Hər vaxtınız xeyir əziz xanımlar. Yenə də yeni bir gündən hər kəsi salamlayıram. Yeni bir vloquma hər biriniz xoş gəlmisiniz. Hər birinizə xoş izləmələr diləyirəm və videoya keçid etmədən öncə kiçik bir ricam olacaq hər birinizdən. Zəhmət olmasa əziyyətə sayğı olaraq kanalıma dəstək olmağı da unutmayın. Like edib bol-bol yorum yazmağınızı və hələ də abunə deyilsinizsə də abunə olmanızı da çox xahiş edirəm. Öncədən hər birinizə təşəkkür edirəm. İndi isə keçid edək vloqumuza. Deməli qızlar, bu vloq 2 günün vloqudur. 10 aprel ayının 10-u və 11-i çəkilib və bu 2 günlük vloqda nələr çəkmişəm, gəlin birlikdə izləyək. Və deməli qızlar, səhər açıldı. Durdum, biraz işlərim var idi, ev işlərimi etdim. Daha sonra yeməyimi də hazırladım və baldızımla danışdıq ki, çıxaq biraz gəzək, dolaşaq. Artıq adət etmişik. Havanı biraz gözəl, yaxşı görən kimi baldızımla danışırıq ki, gəl çıxaq evdən. Və bu da həmən günlərdən biridir. Çıxdıq. Həm də bir işim var idi. Poçta. Ona getməli idim onsuz da. Elə baldızımla danışdıq ki, gedək həm mən işimi həll edim, oradan da çıxarıq, biraz gəzərik. Və elə də etdik. Çıxdıq, bir öncə getdik. Poçtdakı işimi həll etdik. Yəni günortadan sonra getdik ki, fasilə saatına düşməyək. Və neysə ki, qızlar gəldik poçta. Orada da işimiz alınmadı. Dedilər ki, bəs sistem donub, heç nə edə bilmirik, gedin bir saata gələrsiniz. Biz də elə orada gözləməyək deyə çıxdıq elə. Yəni poçtdakı Zabrat poçtuna getmişdik, yaşadığımız ərazidə. Elə çıxdıq, yaxınlıqda mağazalar gəzdik. Burada da Ayxan marketə gəlmişdik. Gəldik Ayxan marketdən də biraz alış-veriş etdik. Onsuz da elə düşünmüşdük ki, poçtdakı işimizi həll edib Ayxan marketə gedərik. Yəni oranı gedib orada gəzərik mağazanı. Hələ buradakı işimizi həll etdikdən sonra qayıtdıq, poçtdakı işimizi də həll etdik. Ona kimi də artıq sistem açılmışdı və işimizi həll etdik. Daha sonra elə gəzə-gəzə qayıtdıq evimizə. Yolumuz da birdir, yaxın yaşayırıq baldızımla, yəni demək olar məsafə azdır. Bir yerə qədər bir yerdə gəldik, daha sonra ayrıldıq hərə öz evinə və artıq gəlmişəm, evdəyəm. Evdə çatan kimi də dedim, nə almışam onu da göstərim sizə. Çünki bunları yerinə yerləşdirməliydim. Dedim, öncə göstərim sizə, daha sonra yerləşdirərəm. Əsas da diyeta üçün ərzaqlar almışam. Dedim, elə əsas da yəqin ki, o sizə maraqlı olar izləməyə ki, diyeta saxlayarkən hansı ərzaqlardan istifadə edirəm, hansı ərzaqları alıram. Deməli, kələmli aldığım, elə salatlara falan istifadə edirəm. Sonra həmişə aldığım almadan aldım. Fuji almasıdır. Çox dadlıdır qızlar. O sortu artıq neçə dəfədir ancaq onu alıram. Daha sonra bu isə bunun adı necə deyilir Azərbaycanca? Yulaf əzməsi deyilir deyəsən. Yulavın o xırdalanmış versiyasıdır. Yulaf kəpəyi, hə qızlar, belə adlanır. Daha sonra piçenyedir, sport piçenyesidir və bu isə qızlar, bu da dietik şokoladdır. Baxın, hətta üstündə yazılıb bez saxarı, yəni şəkərsiz. Bunun da kilosu 20 manata idi. Neçə 100 qram aldım yadımda deyil, amma 3 manat 30 qəpik tutdu. Düzdür, biraz bahadır, amma ki, yəni çox dadlıdır da bu şokolad. Diyeta üçün çox əlverişlidir. Məsələn, şəkər istəyiniz gəlibsə, o diyeta saxlayarkən bu şokoladla həmən təmin edə bilərsiniz həmən şəkər istəyinizi. Və belə qızlar, bu da ki bulgurdur. Qızlar, bu da yenə də dietik məhsul sayılır da. Bulgur bilirsiniz, qreçkadır, bulgurdur. Diyeta saxlayarkən tükətmək olar. Və elə onsuz da almaq istəyirdim. Bulgurdur, qreçkadır bunları. Baxdım ki, belə hədiyyəlisi var. Elə bunlardan götürdüm. Belə 2 paçka bulgur alana üstündə fincan hədiyyə, qiyməti də ki, hədiyyəli bir yerdə, hədiyyə ilə bir yerdə 1 manat 90 qəpiyə. Yəni baxdım ki, çox sərfəlidir, çünki elə fincanın biri 1 manata satılır. Elə 2 kilo bulgur, 2 kilo deyil, yəni bir paçkası 900 qram gəlir. 2 kilo bulgur və bir çaşka 1.90-a əla idi. Daha sonra qızlar
Cicik çörək göstərdim orada, gördünüz. O da çovdar unundan hazırlanmış mayasız çörək idi. O da cicik sayılırdı, düzdür. Tam da kalorisiz sayılmır, amma nisbətən ağ çörəyə bilirsiniz ki, çovdar unu ilə hazırlanan çörək daha. Və daha sonra yenə də qreçka aldım hədiyyəli. Yenə də 2 paçkasına üstündə hədiyyə ilə bir yerdə 1.90-a götürdüm. Və yenə də üstündə bir fincan hədiyyə idi. Və bir də belə plitka şokolad idi, acı şokoladdır. Onda yenə də kofe ilə, yaşıl çayla falan içməyə. Bir də belə çovdar unu götürdüm. Kiloluqdur bu qızlar. Yəni pişintilər üçün ağ un yox, yəni ürəyiniz nəysə pizzadır falan da, nəysə hazırlamaq istəyirsinizsə, blinçik falan bu undan alıb hazırlaya bilərsiniz. Yəni çovdar unudur da. Biri var, qara un var, buğda unu, bir də var bu çovdar unu, bu daha yaxşıdır. Onun qiyməti yadımdan çıxdı. 2 manat neçə qəpiyə idisə o da. Və belə qızlar, qida bölməsindən aldıqlarım onlar oldu. İndi isə keçək qeyri qidaya. Demək qızlar, belə bir şey almışam. Mənim ayağımın altı düzdür və həmişə çalışıram ki, belə atropedik bir içliklər alım və yaxud ayaqqabını alarkən içi belə atropedik içliklə olsun da ki, yorulmasın ayağım. Bilirsiniz, ayağının altı düz olan insanlar biraz əziyyət çəkir, yürüyərkən tez yorulur ayaq, bəzən hətta ağrı da verir və ona görə də belə içliklər alıram, bəzən içinə qoyuram ki, bu bildizli necə adam ayağının altı düz olan adamlara deyə də bilmədim. O ayağının altın formasını alır da, onda da rahat olur yürüyüş etmək, gəzmək. Onda ona görə göstərdim ki, yəni biləsə əgər sizdə də elə bir problem varsa, ayağınızın altı düzdürsə, gəzərkən çox yorulursunuzsa, həmən o atropedik ayaqqabı içliklərdən alıb ayaqqabınızın içinə qoya bilərsiniz. Həqiqətən də onu taxandan sonra ayaqqabını keçirtdim ayağıma, çox rahat oldu da. Və daha sonra tort üçün biraz Fuadın ad günü yaxınlaşır. Şamdır, fişəngdir, aldım. Daha sonra bir fincan götürdüm yenə də 1 manat 60 qəpiyə. Daha sonra belə bir masa bezləri aldım. Mətbəx bezləridir. 1 manat 50 qəpiyə 5 dənəsi idi. Çox yaxşı su çəkən bir materialı var bunun. Rəngi də, bəzəyini də çox bəyəndim. Belə solğun rəngləri çox xoşlayıram. Ümumiyyətcə belə axırı vaxtda rəng seçimimi artıq tuta bilmirəm, hansı rəngi daha çox sevdiyimi. Amma təbii ki, sarı rəng daha çox sevdiyim rəngdir. Amma başqa rənglərdə sevdiyim rənglər var. Daha sonra belə bir keks yağlı kağızlar aldım. Sonra bu sancaqlar itib batıb evdə tapa bilmirəm. Bir dənə, 2 dənə qalıb. Dedim, elə görmüşkən onu da aldım. Zapasda olsun. Sonra santimetr evdəkini vermişdim yoldaşıma deyə, ev üçün bir dənə də belə santimetr götürdüm. Daha sonra biraz da belə bu şamlardan götürdüm. Qızlar, bunu əvvəllər inanın ki, paçkasını 2 manata alırdım mən, amma indi isə biri 15-20 qəpiyədir. Belə çaynik altlığı içində, yəni hərdən lazım olur deyə evdə bitmişdi. 10 dənə də ondan götürdüm. Daha sonra bu yağ bıçağını niyə görə almışam, birazdan göstərəcəm sizə. Və bir də nəhayət ki, axırı ki, özümə bir dənə də cezvə aldım. Bunu hər dəfə deyirdim, düzdür, kofe aparatım falan, hər bir şeyim var. Həm kofe aparatıdır, həm tokla, bunu cezvənin tokla olanı var. Amma belə sırf ocaq üstü olan cezvəm yox idi. Axırı ki, bunu da aldım. Bu da 2 fincanlıq ölçüdə idi. Balacasını götürdüm. Onsuz da məndən başqa demək olar ki, kofe içən yoxdur evdə. Və belə qızlar, alışverişimiz bundan ibarət oldu. Yəni aldıqlarım bunlar oldu. Və bayaq aldığım yağ bıçağını göstərirəm burada ki, sizə niyə görə almışdım. Demək qızlar, bu yağ qabını Temudan almışdım. Üstündə də belə özünün bıçağı da var idi. Və həmən bıçaq əldən düşüb sınmışdı, yoldaşımın əlindən düşüb sınmışdı. O da materialı belə sərt plastikdir deyə yerə düşən kimi tez qırılmışdı. Həmən o yağ bıçağını güya sarı, ona görə aldım ki, onun üstünə, onu əvəz etməyi. O da ki,
ölçü olarak uyğun gəlmədi, böyük oldu biraz. Ona görə də təzədən öz bıçağını yapışdırdı yoldaşım. Qəşəng səliqəli, möhkəm. Qoy elə öz bıçağını istifadə edirik. Və belə. Və həmən gün vlogu qızlar orada tamamladım. Ardını çəkmədim. Yəni ayın 10-u çəkilən vlog ora qədər idi. Burada artıq növbəti gündür. Yəni aprel ayının 11-idir. Fuad gəlib. Axşama doğrudur. Dedim elə vlogumu tamamlamaq üçün bugündən də bir şeylər çəkim və vlogumu tamamlayım. Elə Fuad gələn kimi axşama doğru hazırlaşdıq nənə bala. Gedirik. Fuadı aparıram gəzdirməyə. Həmişə olduğu kimi sevdiyi məkana aparıram. Əyləncə mərkəzinə. Ayxan park. Fuadın dili ilə desək Ayxan parka gedirik. Burada da boğuşa hazırlaşırıq. İmkan vermir ki, deyir özüm darayacağım. Ətir vurmaq istəyirəm, deyir özüm ətri vuracağım. Neysə bir tər hazırlaşdıq, çıxdıq evdən. Başımı oynatırsan, neysə. Getdik. Belə. Ha. Aycan. Buram baxılır, buranı az. Yiyirsən onu. İşte buranı. Seni çok istiyorum. Mən də səni çox istəyirəm də. Tatlı balım. Tatlıdır da balamız da. Balamız tatlıdır da. Tatlı. Deyəm balışımı düzəldim. Qaldır başımı. Ha, koy. Yuxun gəlir. Orası sana yakınlar diyesin. Yaxşı. Var. Necədir? Sevdi neler var başladı. Səni qədər heç mən bilmirəm. Çox bilmiş. Ay Allah. Şu babam beşi. Yola çıkırsan, yola çıkmak istiyorsan gel dalımca. Kakam beşi. Fəli şey öyrənmərsən. Zakonla kesirler adamın başına. Bu nədir pipiyin çıxıb başında? Pipiyin çıxıb. Yatmır aşağı. Ha? Bu niyə düşmür aşağı? Sas yumuşam. Baba. Ay baba. Otur aşağı. Son dediğin nere? Öyle mi? Gəl. Ama üşüdüm. Gəl. Ha burada yiyersen iki oğlu. Gəl. Burada dayan. Ne baba gelir orada? Gözlə. Getdik. Все, çatdıq. Üstüne kastık he. Mama ne söylemişti sabah? Nə? Suçluymuştum ama. Hə. Sadece yürek bulandı. Ondan sonra suçlu sanırdılar. Neyse hareket edeyim. Gedirik. He. Ayxan parka. Gel. Əylənməyə.
Gel. Koy dayansın sonra. Gel çıkardım bunu istedim. Senin yaşına. Ne? Ben de kırmızı yemedim ya. Ne yap? Koy çıksınlar sonra gir. Gir. Gel otur. İliştin. Və beləliklə qızlar, gəldik birinci bu Penenbol uşaq əyləncə mərkəzinə. Bilirsiniz demişəm, bu Ayxan Marketin üst qatında yerləşir. Səhv eləmirəmsə 3-cü mərtəbədədir. Və biraz burada Fuad əyləndikdən sonra dedik çıxaq biraz yemək yeyək, sonra düşərik. Çünki elə saatda gətirmişdim ki, axşam saatına düşsün. Çünki axşamüstü həftə sonları şou proqramları olur bəzən. Bugün də elə şou proqram var idi. Sehrbaz gələcəkdi. Amma hələ başlamamışdı şou proqram. Hardasa 40 dəqiqə falan, yarım saat 40 dəqiqəmiz var idi. Dedik ona qədər gələk bir şeylər yeyək, daha sonra düşərik, elə də etdik. Restoran isə elə bir mərtəbə yuxarıda yerləşir. Ay can. Yox. Gel həmişəki yerimizə, gel bura. Oraya yok, orada kişiler var, gel bura. Gel otur burada. Geç otur bura. Fuat, de bura geç, bura geç. Nene. Hay can. Bu yatma düştü böyle yeri nene. Deyip bu böyle yeri. Ha. Sen de ne? Bu yeri nene. Gel göreyim ne seçirik yemeğe. Sağ ol, çok sağ ol. Nene. Özün seçirsən. Zibil atma da bura. Ora qab var, zibili qaba at. Hə, at ora. Bunu itirərsən. Nene aynen. Kırmasın şimdi ağzını. Hə? Bir. Şey, Göster. məni çəkmə ya. Oranı çək. Parmağım düşür. Fırlat izini de çek. Fırlat izini de çek. Hı. İstidir, yandı. Qoy biraz soyusun. Gözlə. Fal da istirdi. Oy, necə bərk bağlı. Amma çok bərk bağlayıblar. Beləliklə qızlar oturduq, sifarişimizi etdik, qəşəng nənə bala yeməyimizi yedik, biraz burada vaxtımızı keçirdik. Ümumiyyətlə son vaxtlar bu
məkanı çox bəyənirəm. Adını həmişə unuduram. İstanbul nəsə belə bir adı var. Burada qeyd edəcəm adını. Ayxan Ticarət Mərkəzinin ən üst qatında yerləşir. Yeməklər çox dadlıdır. Qiymətlər də çox münasibdir. Yəni yolunuz düşsə mütləq gəlin. Yaxşıdır, yaxşıdır, çox sıxdır. Al. Döner şimdi oluyor. Bakalım. Al. Hani bunu ev gidin diyelim daha. Hani bunlara korak da. Hani bunlara korak da yedim de o. Yedi hala. Hayır, bunu da yiyeyim. Bunu da yiyeyim. Bunu da sızma şekilde. Bu da şanslı. Bir daha. Evet. Kedi vereceğiz ya. Hadi. Nerede veriyorsun? Çek bakalım. Başlayıb ya şu proqram. Tulan. Gedək baxaq. Gedək baxaq. Seviyorlar şöyle bir. Ha bu balaca dostum benim fanatımdır. Beni gelir eve her gün beni yamsılayır, haberiniz olsun. Mikrofonu alır eline evde. Bilmem mehman əmi kimi danışacağım. Gələcəkdə sən məndən də böyük olarsan, tamam mı? Yaxşı? Ha? Bacarırsan, ne bacarırsın? Doğru, sana bir yere! Doğru, Tamam dostlar. Ne diyorsun? Yaman en çok seyretti size. Böyle. Və beləcə qızlar burada hal-hazırda yuxulu bir Fuad görürsüz.
Əslində çox gözəl bir şou proqram keçirdi. Sehirbaz çox qəşəng, maraqlı nömrələr göstərirdi, fokuslar göstərirdi. Mən də elə fikrimi yönəltmişəm Sehirbaza, elə onu baxıram. Bir də gözüm sataşdı, nə Fuad artıq yatmaq üzrədir, yuxulayır. Mən dedim Fuad, dur gedək, yatasan, sən maraqlı görürəm ki, maraqlı deyil. Durduq, neysə çıxmışıq, düzdür, şou proqram hələ davam edirdi, amma biz çıxmışıq. Və elə oradan duran kimi Fuad yenə də bu oyun aparatlarını gördü. Və təbii ki, görən kimi də yuxusu qaçdı. Dedi, nənə, biraz da oynayaq, sonra gedərik. Və burada dedim elə biraz da bu oyun aparatlarından oynasın. Ən sevdiyim bu aparatı hal-hazırda bir neçə dəfə oynadı. Və belə biraz da burada əyləndikdən sonra yollandıq evimizə. O, bir dondur hamısını. Aferin sənə. Eləmə, oyna, vuracaqlar indi səni. Tez ol. Gör neçə dənədilər. Aşağı burada onları dondur, ay sağ ol. Oyna, oyna. Oyunu oynamırsan. Çok geldi su. Ay aman. Oo, yani gözde davamı gelecek. Ha, sür yavaş. Götürebilmedin. Все. Ver mən salım. Ha. Vardı, vaxtı. Ne tez qutardı? Fuat. Ay Fuat. Və burada da çıxmışıq artıq, yollanırıq evə. Artıq axşam düşüb, qaranlıq çəkir. Dedik tez qaranlıq düşmədən çataq evə. Və də çağırıram Fuadı ki, görməsin. Çünki oyuncaq mağazasının qabağından keçirdik. Düyə istədim ki, fikrini yayındırım ki, görməsin. Çünki görsə, mütləq nəsə istəyəcəkdi. Mənim də son vaxtlar oyuncağa heç əlim gəlmir pul verməyə. Çünki bilməm, sizin də uşaqlar elədir ya yox qızlar. Bir gün oynayır da, heç bir gün də oynamır. Biraz oynayır, atır qırağa, elə bil ki, o pulu çölə atırsan da. Ona görə əlim gəlmir nəsə oyuncaq almağa. Ondansa deyirəm, nəsə geyim falan belə şeylər alım ona. Çünki heç marağı yoxdur bu uşağın oyuncaqlara. Heç yoxdur deməyim, yəni o marağı var, hətta məcbur eləyir bəzən aldırmağa. Sadəcə olaraq elə bir dəfə oynayır da, bir dəfə oynayır və əssalam, dayı o oyuncağın ikinci dəfə üzünə baxmır. Ona görə də əlim gəlmir oyuncaq almağa. Və neysə elə mağazada nə qədər istəsəm də fikrini yayındırım gördü, amma almadım. Biraz mənə hələ küstü də. Və gəldik, çatdıq evə bir sözlə. Gələndə də gördüm karqom gəlib. Əslində elə orada videonu sonlandırmaq istəyirdim, amma gördüm də kargo var. Dedim bunu da açım. Videomu elə bu kargo açılımı ilə tamamlayım. Gələn karqom isə nədir qızlar? Bu yenə də oyundan qazandığım hədiyyələrdir. Keçən dəfə göstərmişdim sizə güzgü, kaşlyok falan. Onu yoldaşım qazanmışdı. Bu isə mənim qazandığım hədiyyələrdir. Belə bir buna nə deyim, jaket deyim, kurtka deyim, neysə belə bir isti üst geyimi almışdım, qazanmışdım oyunda yoldaşıma. Zamoklu çox bəyəndi, xoşu gəldi. Dedim elə aralıqda geyinərsən. Tam da ölçüsünə uyğun gəldi və bir də belə bir Fuad üçün yay pinjaması seçmişdim oyunda. Bir də belə Fuad üçün
yəni qazandığım hədiyyədir. Bu da çox xoşuma gəldi. Həm keyfiyyəti, həm rəngi, fasonu, hər bir şey xoşuma gəldi. Elə kakras fikirləşdim ki, yay gəlir. Yay pijaması da belə olmuş olar. Çünki keçən ildən qalanlar hamısı balacalaşıb. Dedim elə kakras yerinə düşdü. Elə bu ildə bunu geyinər. Həm də dediyim kimi Fuadın ad günü yaxınlaşırdı. Dedim elə bunu da digər hədiyyələrin üstünə qoyub elə bir yerdə verərəm. Elə karqom belə 2 məhsuldan ibarət idi. Dediyim kimi oyunda qazandığım hədiyyələr idi. Yəni pulla almamışam da. Elə dedim bunu da açım sizə göstərim. Videomu burada sonlandırım. Necə ki artıq sona çatdı. Bu da o deməkdir ki sağollaşmaq vaxtıdır. Ümid edirəm bu vlogumu da sona qədər sevərək və bəyənərək izlədiniz. İzlədiyiniz üçün hər birinizə öz təşəkkürümü bildirirəm. İnşallah ki növbəti vlogda görüşmək ümidi ilə bu günlük də sizinlə sağollaşıram. Sağ olun, sağlıqla qalın, özünüzə yaxşı baxın.